istəyən dostlarımız üçün DL Audio'nun Grifon 165 V2 Lite kolonkası bir cüt qabaq qapıya. Üstündə də ki hədiyyəsiz oldu da, yəni hər şey içindədir. Bir cüt arxa qapıya Piranha seriyalı. Çək bunu da zəhmət olmasa. DL Audio'dan yenə Piranha seriyalı 130 V2 arxa qapıya və bununla da bitmir. Üsülitələ ehtiyacın yoxdur. Yalandan da üsülitə qoşdurum, neyniyim? Yeni gələn magnetofonumuzdur. Bunu da təqdim edeyim sizə. Bax mənim qardaşım. İçində DSP səs sistemini dəstəkləyən öz usuliteli var. Yəni usulitel çəkim, nə bilim türpan alım, neyniyim, o xərclərdən azadsan. Gəl yaxınlaş, həm nağd, həm taksit kartları, həm də ki tək şəxsiyyət vəsiqəsi ilə kreditlə. Yəni maksimum ayva 60 manat pul düşür. 60 manatla. Ustanovka daxil 65 manatla gəl bunların hamısını yığ apar.